Azərbaycan Dövlət Aqrar Universiteti ilə Oklahoma Dövlət Universiteti arasında magistratura səviyyəsində ikili diplom proqramı üzrə əməkdaşlıq memorandumu imzalanıb. İmzalanan memorandum Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında ikili diplomların verilməsinə dair ilk sazişdir. Mərasimdən əvvəl Gəncədə səfərdə olan Oklahoma ştatının qubernatoru John Kevin Stittin rəhbərliyi etdiyi nümayəndəyəti Aqrar Universitetin tələbə evi, yeni tədris korpusu, laboratoriyalar ilə tanış olublar. İki universitet arasında 2019-cu ildə anlaşma memorandumu, 2020-ci ildə isə strateji tərəfdaşlıq haqqında saziş imzalanıb. Ötən gün imzalanan memorandum Ali Təhsil Müəssisəsinin magistrlərinə birinci ili Azərbaycan Dövlət Aqrar Universitetində, ikinci il isə Oklahoma Dövlət Universitetində təhsil almaqla hər iki Ali Təhsil Müəssisəsinin diplomunu almaq imkanı qazandıracaq. Mən də çox şadam ki, biz bu günləri Oklahoma və Azərbaycan Respublikası arasında əməkdaşlığımızı gücləndirəcək vacib bir sənədin imzalanmasında iştirak edirəm. Oklahoma ştatı universiteti ilə Azərbaycan Dövlət Aqrar Universiteti arasında anlaşma memorandumunun imzalanmasından çox məmnunam. Bu universitetdə yaradılan şəraitlə tanış oldum. Tələbələr üçün yaradılan imkanlar bizdə çox dərin və xoş təəssüratlar yaratdı. Azərbaycandan Oklahoma'ya gələcək tələbələri qarşılamağa, onların gələcək inkişafı, təhsil həyatına öz köməyimizi göstərməkdən və Azərbaycanlı tələbələrin təhsil haqqının 57%-ni ödəməkdən şad olduğumu bildirmək istəyirəm. Rəsmi çıxışların ardından Azərbaycan Dövlət Aqrar Universiteti ilə Oklahoma Dövlət Universiteti arasında magistratura səviyyəsində ikili diplom proqramı üzrə əməkdaşlıq memorandumunun imzalanması mərasimi keçirilib. İmzalama mərasimindən sonra xatirə şəkli çəkdirilib. İlham Əhmədov, Murad Arıloğlu, Səs TV, Gəncə.